Rüstəm İbrahimbəyov Milli Şuranın aparıcı əsas simalarını aldadıbmış. Belə ki, Milli Şuraya sədr seçilən zaman Rusiya vətəndaşlığından çıxdığını bildirib. Çünki hesab edibmiş ki, bu proseduru çox qısa vaxtda həll edə biləcək. Amma indi məsələ alınmır və Milli Şurada səs qüvvələr artıq ona inamlarını itiriblər və Milli Şurada qala-qala alternativ addımlar atırlar. Belə ki, Qəmbər Rüstəm İbrahimbəyov qeydiyyatdan keçməyənə qədər namizədliyini geri götürməyəcəyini bildirib. İndi isə Rəsul Quliyevlə Mir Mahmud Mirəlioğlu buna bənzər addım atdılar. Çünki Azərbaycan Milli İstiqlal Partiyası, Açıq Cəmiyyət Partiyası, Böyük Azərbaycan Partiyası, İslam Demokrat Partiyası, Klassik Xalq Cəbhəsi Partiyası, Liberal Partiya, Xalq Azadlıq Partiyası yeni demokratik qüvvələr birliyinin yaranmasını elan edərək onun əsasnaməsini qəbul ediblər. Demokratik qüvvələr birliyinə daxil olan partiyalar bu birliyin yaradılması ilə öncədən olan kövrək əməkdaşlıqdan yeni mərhələyə, daha dərin inteqrasiyaya qədəm qoymasını bəyan ediblər. Həmçinin Birlik Azərbaycanda demokratik seçki mühitinin yaradılmasına və ölkədə mövcud olan avtoritar rejimdən demokratik siyasi sistemi seçki yolu ilə dinç keçidə nail olmaq uğrunda mübarizə aparan, siyasi partiyaları birləşdirən qurumdur. Birlik Azərbaycan Respublikasının konstitusiyası və qanunverici çərçivəsində fəaliyyət göstərir. Demokratik mübarizə üsullarından istifadə edir. Ekspertlər hesab edir ki, artıq bu qurumu həm də Milli Şuraya alternativ qüvvə kimi görmək olar. Hazırda əsasən Rusiyaya bağlı olan və Milli Şurada təmsil olan qüvvələr həmçinin AXCB rəhbərliyi hesab edir ki, bütün problemlərə baxmayaraq hamı namizədliyini geri götürüb, yalnız Rüstəm İbrahimbəyovun namizədliyini dəstəkləməlidir. Hətta namizədliyi qeydə alınmazsa, onda boykot olunmalıdır. Amma müsavat qəti şəkildə bunun əleyhinədir və bildirilir ki, belə hal olarsa boykot yolu seçilməyəcək və İsa Qəmbər namizəd olacaq. Görünür, bunu nəzərə alan Rəsul Quliyevlə Mir Mahmud Mirəlioğlu da indidən alternativ yolu müəyyənləşdirib belə bir təşkilat yaratdılar. Fidan Əlhiyyədər, Vizyon TV.